Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Vətəndaş mövqeyinin bugünkü buraxılışı həm qonaqlarımız, həm seçdiyimiz mövzu sizin istəyiniz əsasında hazırlanıb. Ona görə də siz də elə şərh bölməsində mövzu ilə əlaqəli fikirlərinizi bildirə bilərsiniz, müzakirələrimizə qoşula bilərsiniz. Vaxt itirmədən istərdim qonaqlarımızı təqdim edim. Qonaqlarımız Ümid Partiyasının sədri İqbal Ağazadə. Xoş gəlmişsiniz, İqbal müəllim. Və Real Partiyanın icraçı katibi Natiq Cəfərli. Siz də xoş gördük, Natiq müəllim. İqbal müəllim, ölkədə ən böyük problemin işsizlik olduğu göstərilir və bir sıra insanlar taksi fəaliyyəti ilə öz maddi durumunu idarə edirlər. İyulun 1-dən qəbul olunacaq qərara görə bir çox insanlarda, xüsusilə də taksi sürücülərindən şikayətlər gəlir. Ümumiyyətlə, necə düşünürsünüz? Bu qərarın qəbul olunmasına ehtiyac var mı? Təşəkkür edirəm. Əvvəl onu deyim ki, ölkənin problemi təkcə işsizlik deyil. Ölkənin çox digər böyük problemləri də var. Özəlliklə, mən hərdən zarafatla deyirəm, bəlkə Azərbaycan insanı yeganə insanlardan biridir dünyanın hər yerindən fərqli olaraq. İş yerində fikirləşir ki, nətər edək pul qazanaq. Halbuki, əslində o işə gəlib, işləməlidir və oradan almalıdır və verilən maaşlar və əməyin müqabilində ödənişlər çox təəssüflər olsun ki, olduqca azdır. Amma işsizlik problemi də Azərbaycanda kifayət qədər var və işsizlik probleminin nədənlərinin birincisi də əməyin ödənişinin adekvat işə və sərf olunan əməyə adekvat olmamasıdır. Və ona görə də bəzən deyirlər ki, bizdə vakansiyalar var, amma tutaq ki, işçi yoxdur. İşçi o vakansiyanı ona görə doldura bilmir ki, orada əməyinin ödənişi olduqca aşağıdır və o hətta işsizlik şəraitində belə müxtəlif yerlərdə bu və ya digər şəkildə çalışaraq o vəsait əldə edə bilir, nəinki 30 gününü və yaxud da 26 gününü gedib haradasa kiməsə, hansısa bir şirkətə və yaxud da dövlət müəssisəsində işləməyə. Taksi sürücülərinə gəlincə bu qərara ehtiyac var idi. Bəlkə taksi sahəsində bir nizama ehtiyac var idi, amma bugünkü zamanda yox və bu şərtlər çərçivəsində yox. Əvvəlcə ölkənin daha qlobal problemləri həll olunmalı idi və sual yaranmalı idi ki, insanlar niyə daha çox taksi fəaliyyəti ilə məşğuldurlar və niyə bu qədər taksi sürücüləri var, niyə insanlar şəxsi avtomobillərindən belə taksi kimi istifadə edirlər? Bu sualın cavabını və bunun səbəblərini aydınlaşdırmadan, bu problemi aradan qaldırmadan hər bir fərmanla taksi sürücülərini pis vəziyyətə qoymaq, insanların son ümid yerini əlindən almaq bu çətin bir qərardır, ağır bir qərardır və onun fəsadları da ağır olacaq. Mən taksi ilə bağlı təklif etmişdim hökumətə hələ 4 zavod elan edəndə ki, bizim Neftçala, Şamaxı, Gəncə və Naxçıvanda avtomobil zavodlarımız var və orada yığımla məşğul olurlar müxtəlif demək sedan markalı maşınların. Mən onu təklif etmişdim hökumətə ki, əgər siz bunları edirsinizsə, taksi fəaliyyəti ilə məşğul olan lisensiyalı şirkətlərə təklif edin ki, yerli maşınlar alsınlar. Çünki bu əslində VIP xidməti taksidə, premium xidməti ayrıdır, amma tutaq ki, bir də ekonom xidmət var. Ekonom xidməti isə bu taksilər vasitəsilə həyata keçirmək mümkün olardı. Həm daxili bazar formalaşardı, həm də lakin qadağa qoymaq, bu qədər gömrük rüsumu da əlavə etmək. İndi siz baxın, verilən qərarda maşınların göstəricilərinin Avropa standartlarına, Avropa B5 modelində olması və s. kimi tələblər gömrük rüsumuna baxın. Onun alınan qiymətini baxın və görün ki, taksidə o nə qədər qazanacaq ki, bunu əldə etsin. Demək ki, şirkətlər burada taksi qiymətlərini qaldıracaqlar Ceyran birinə. Nə oldu? Bu taksinin qiymətləri aşağı idi deyək, kimisə gözünə xor göründü. Çox ucuz qiymətə daşımalar var idi və ucuz qiymətə daşımalardan da əhali istifadə edirdi. Həm də bu istiqamətdə işsiz insanların böyük əksəriyyəti son iş yeri kimi taksi fəaliyyəti ilə məşğul olur. Mən hesab edirəm, qərar da yerində və vaxtında verilən qərar deyil. Daha samballı və daha praqmatik qərarlar vermək yerinə düşərdi və taksi fəaliyyətini məsələn növbəti 10 il ərzində Azərbaycanda hansı sistemlə yoluna qoyacaqlar, belə bir proqram qəbul olunmalı idi. Vaxtından Azərbaycana ən bağlı taksiləri gətirdilər, bu London taksilərini.
yerlərinə buraxdılar, tutaq ki, marşrutlara və indi əhalinin digər hissəsinin fərdi qaydada bununla məşğul olan hissəsinin qarşısını əslində inhisarla almağa dəyməz. Natiq müəllim, əslində bunun bir başqa müsbət tərəfi də var ki, taksilərə müşahidə kameraları qoşulacaq ki, bu da yəni mənfi o hallardan qoruna bilərik, yəni son vaxtlar baş verən mənfi hallardan söhbət gedir. Amma bir tərəfdən də bu qərar əhali tərəfdən də narazıcılıqla qarşılanacaq, çünki qiymətlər bağlaşacaq. Bu nə ilə nəticələnəcək sizcə? Bilirsiniz, bu sizin sualınızın əvvəlində də dediniz, işsizliklə bağlı məsələni. Əslində iqtisadiyyatda da, siyasətdə də fərqi yoxdur. Hansısa bir problemi həll etmək üçün onun düzgün diagnostikası alınmalıdır. Tibbdə də belədir, yeri gəlmişkən. Səbəbini araşdırmaq lazım. İqbal bəyinə tam razıyam ki, bu səbəblər araşdırılmalı idi ki, niyə görə insanlar taksi xidməti ilə məşğul olurlar? Çox asan qazancdı mı? Xeyr. 16 saat, 15 saat bəzən işləyirdilər taksi sürücüləri. Çox böyük də qazancları yox idi. Maşın sahibləri və şirkətlər daha çox qazandı. Sadəcə problem nədir? Problem odur ki, Azərbaycanda statistik məlumatlar da doğru dürüst deyil. Məsələn, işsizliklə bağlı bizdə 5% civarında göstərilir. Amma ölkədə 6,7 milyona yaxın əmək qabiliyyətli əhali var. Yəni, bunun da 1,7 milyonu muzla çalışır. Yəni, əmək müqabiləsi ilə çalışır. Tamam, mən demirəm ki, ölkədə az qala 5 milyona yaxın işsiz çıxırdı ortalığı, elə deyil. Amma təsnifatı düzgün aparılmayıb. Məsələn, aqrar sahədə çalışanlar 1,4 milyon qeydiyyatı alınır. Nədir bu aqrar sahə? Kimin pay torpağı varsa, onu işsiz kimi qeydiyyatı almırlar. Bu artıq aqrar sahədə çalışan kimi. Əslində işsizdir. Əlbəttə, əlbəttə. Çünki aqrar həm onun 5 sot torpağı olan, 2 sot torpağı olan o torpaqdan pul qazanıb qazanmamağı təsbit olunmalı idi. Və bir çox Bakıda gördüyünüz taksi sürücülərinin bəlkə də torpaq sahəsi var. 2 sot, 3 sot torpaq sahəsi var. Amma oradan pul qazana bilmirlər deyə regionlardan Bakıya gəlirlər ki, taksi fəaliyyəti ilə məşğul olsunlar. Yəni bu işsizliklə bağlı problem əvvəlcə çox ciddi şəkildə araşdırılır. Statistik məlumatlar doğru dürüst diaqnostika ilə araşdırılmalı idi və bundan sonra bunun səbəbləri, yaradan səbəblər aradan qaldırılması ilə bağlı hökumətin bir ciddi proqramı olmalıdır. Təəssüf ki, bax, bu proqramı biz görmürük. Taksi fəaliyyətinə gəldikdə isə və son sərtləşməyə gəldikdə isə taksi fəaliyyəti yeganə sahə idi. Mən bunu məsuliyyətlə deyirəm ki, son 15 ildə qiyməti düşmüş. Yeganə sahə idi. Başqa bütün sahələrdə qiymətlər artmışdı. Amma 10-cu illə müqayisədə, məsələn 15-ci illə, 14-cü illə devalvasiya qədər hətta siz müqayisə etsəniz qiymətləri, bu son 10 ildə, 15 ildə qiymətlər düşüb yeganə sahə olduğuna görə. Çünki niyə? Rəqabət var idi. Rəqabəti tənzimləmə üsullarını hökumətlər fikirləşib tapa bilərlər. Burada heç bir təhlükəsi ilə bağlı, keyfiyyətlə bağlı müəyyən regulativ aktlar gətirmək olar. Amma əgər hökumət nümayəndəsi çıxıb deyirsə ki, Bakıda 67 min taksi var və bu çoxdur. Bu 20 minə salınmalıdır. Bunu əsaslandırmalıdır da. Niyə 20 min? Bəlkə elə 15 min lazımdır, bəlkə 35 min lazımdır. Yəni nəyə əsaslanıb deyirlər ki, məsələn Bakıda 20 min taksiyə ehtiyac var. Bu araşdırmanı və bu əsaslandırmanı biz hökumətdən, rəsmilərdən görmək. Digər səbəb məsələ ondan ibarətdir ki, regionlardan Bakı axının və yaxud da Bakı şəhərində tıxacıların qarşısını almaq kimi bir məqsəd də qoyulur. Ki, avtotaksilər çoxdur, 67 mindir Bakı şəhərində, bunlar tıxac yaradır. Amma heç kim sual vermir ki, yaxşı tutalım siz sərtləşdirdiniz qaydaları. O maşınların 40 mini, 45 mini çıxdı taksi fəaliyyətindən tutalım. Onlar itəcək ki, onlar da maşın kimi Bakıda qalacaq da və yaxud da yollarda olacaqlar da, onlar aparıb zibilliyə tullamayacaq ki, heç kəs maşını. Yəni, bu maşın sayının azaldılmasına xidmət edəcəyimi məncə yox. Hə, nə baş verəcək? Sizin dediyiniz məsələ. Qiymət artacaq. Qiymət artacaq, çünki əgər doğrudan da 60 min, 65 mindən 20 minə salacaqlarsa taksi fəaliyyətini, iqtisadiyyatın qızıl qanunu var da, birinci kursda oxuyanları öyrədirlər iqtisad universitetlərindəki. Təklif azalan kimi tələb yerində qalırsa, qiymət qalır. Yəni, bu aksiomadır, yəni bunun qarşısını almaq mümkün deyil. Və əgər 20 minə doğrudan da salacaqlarsa, qiymətlərin ən az 2 dəfə artması gözlənləndi. Yəni, qiymətlər artacaq. Avtomobilin 15 ildən artıq müddəti varsa, artıq o istifadə yararlı deyil. Başa düşdüm. Amma taksi kimi istifadə olunmayacaq da, şəxsi avtomobil kimi qalacaq. Yəni, ondan hansısa bir maliyyə əldə etmək olarmı? Olar. Bilirsiniz nə baş verəcək? İndi əgər bu sualı verdinizsə, boz taksi bazarı yaranacaq. Qara bazar yaranacaq.
Bunu gerek düşünsünler. Sovetler vaxtı, bir de mən çox az dövrünü gördüm Sovetlerin, ama yadlarında olanlar bilirlər. Sovet vaxtı ən sərt qanunlar var idi. Taksi fəaliyyəti ancaq rəsmi dövlət taksiləri var idi də, sarı rəng və qaz 24 idi də, səhv eləmirəmsə İqbal bəy. Yox, əvvəl qaz 24 deyildi, sonra qaz 24 oldu. Mən qaz 24-lər yadımdadır, yəni. Amma Moskvişlər idi daha çoxsa, Volqalar idi əvvəlki dövrdə, köhnə Volqalar, qaz 21-lər. Amma Sovet vaxtı belə deyək də, qeydə alınmamış taksi fəaliyyəti var idi. Hökumət onun qarşısını ala bilmirdi. Kimsə yolda dururdu, əlini qaldırırdı, otururdu, gedirdi. Neyinəyəcəkdi hökumət? Hətta sərt qaydalar var idi Sovet vaxtı. İki dəfə belə tutulurdunsa cərimə olunurdu. Üçüncü dəfə cinayət məsuliyyəti var idi. Bəyən bu qarşısını aldı mı? Yox. İndiki internetin bu qədər yayğın olan, messengerlərin bu qədər yayğın olan vaxtında hökumət qadağan eləyəcək. Məhəllə taksiləri yaranacaq, WhatsApp qruplar yaranacaq. Üstündə heç bir taksi işarəsi olmayacaq. Yəni bu sizin prognozlarınızda yoxsa belə bir şey? Dünyanın gedişatı belədir. Dünyanın gedişatı belə. Harada qadağan eləyirsiniz? Əslində bilirsiniz, əhali bundan razı qalacaq. Onu da deyirsiniz. Bu dediyiniz o üsuldan. Axı niyə bu insanları zorla boz iqtisadiyyatı itəliyirlər ki? Və o pul dövriyədən çıxacaq, o pul vergidən çıxacaq. Nəzarətdə olmayan pul olacaq. Və nəticədə dövlət büdcəsi də ziyan görəcək. Halbuki bunu büdcə vasitəsilə tənzimləmək mümkün idi və şəraiti düzgün yaratmaq lazım idi. Natiq bəy doğru qeyd elədi. Rəqabət olan tək mühitlərdən biri buraydı ki, burada işləyirdilər insanlar. Baxmayaraq ki, Azərbaycan Milli Məclisləri Rəqabət Məcəlləsini qəbul eləmək istənir. Amma burada bir rəqabət var idi, təbii rəqabət var idi. İndi nə edirlər? İndi imkanlı şirkətlər məsuliyyəti götürəcəklər, təmərküzləşməni götürəcəklər əlinə və digərləri də fərqli şəkildə çıxacaq ortalığa. Və zənglə məhəllədə uşaqların dərs aparılıb gətirilməsi və WhatsApp qrupları, yəni bu şəkildə olacaq və qara iqtisadiyyatın yeni modeli yaranacaq. Yəni bunun qarşısını almaq tək inzibati yollarla mümkün deyil. Hə, inzibati və paralel olaraq da tənzimləyici və təşviq edici addımlar olsa, məsələn, Nazir Mavini deyir ki, işsiz qalanlara avtobus verəcək. Yəni, insanın məntiqi ilə sanki zarafat edirlər də. Çünki 40 min insan işsiz qalacaqsa, 40 min avtobus yoxdur Bakıda. Mümkün deyil də, yəni biz gözlə görürük də, Bakı şəhərində avtobus sayı bəllidir, heç minə çatmır. Yəni, bu 40 min avtobus hardan olacaq ki, bu taksi sürücüsü taksisini qoysun? Bəli, avtobuslarda yeri gəlmişkən, İnsafən danışdıq, yüksək maaşlar verilir son zamanlar sürücülərə. Bax, o hardan alacaq o qədər avtobusu ki, bu sürücülər geçsin, avtobus dursun. Bu bir. İkincisi, adi avtomobil sürücülük vəsiqəsi ilə avtobus idarə etmək mümkündür. Fərqli kateqoriyalar. Fərqli imtihan verməlidir. Fərqli kateqoriyalar, sürücülük kateqoriyaları. Yəni, bu 40 min insan gedib təzdən imtihan verəcəkdir. Bax, tutalım da verdi. Hökumət hardan alacaq 40 min avtobusu ki, bunlara versin? Yox, əvvəla Bakı şəhərinin özünün yükü, 40 minli avtobus yükü deyil. Əlbəttə. Bakı şəhərinin yükü olduqca azdır və ikincidə, hətta Bakı şəhərində nə qədər demografik vəziyyət sıxlaşsa da, rayonlardan Bakıya köçük gəlsə də, bununla belə ictimai nəqliyyatın tənzimlənməsi məsələsində Bakı şəhərinin özünün imkanları olduqca məhduddur. Biz Bakı şəhərinin imkanlarını elə də geniş nəzərdə tutmayaq. Əvvəla küçələr, ənənəvi şəhər küçələrinin hamısı mərkəzi, bir neçə mərkəzi küçə istisna olmaqla olduqca dardır və iri tutumlu avtobuslar üçün yararlı deyil və burada iri tutumlu avtobuslar işləməyəcək. Texniki olaraq? Texniki olaraq, bəli, mümkün deyil bunların işləmək. İkinci, Bakı şəhəri ilə də böyük əraziyə malik deyil. Bakı şəhərinin tutaq ki, ərazisində o deyilən iri tutumlu avtobuslarla işləmək üçün mən tez-tez demişəm, bir dəfə Natiq bəylə defil dolanda dedim, bu qədər o vaxt hələ Lənkəranda aeroport yaradırdılar, Zaqatalada, Qəbələdə, Gəncədə və s. Dedim, siz düşünün ki, bu aeroportların rentabilliyi nə qədər olacaq? Bu aeroporta kim uçacaq? Bir saat getmək, bir saat oradan çıxmaq. Bir saat da uçmaq, 3 saat da maşından adamlar 3 saat da Lənkəranda da. Lənkəranda 2 saat yarıma getmək. Niyə getsin 3 saat da, niyə getsin təyari ilə? Və baha, qiymət də baha. Və baha, qiymət də baha. Niyə getsin ki, həmin müddət elə öz maşını ilə, şəxsi maşını ilə və yaxud da bir taksi ilə oturub da gedir.
Təyyarə, məsələn, o dövrdə Azərbaycan hökuməti bunu nəzərə alanda düşünmədi ki, Azərbaycan o ölkələrdən deyil ki, turistik imkanlar, mən o turistik imkanlar dedim. Almaniyanın, TÜV Almaniya üzrə tutaq ki, bir səfirlik viza verirsə və yaxud da əksər Avropa ölkələrində viza vermək üçün yerlər yoxdursa, bura səfər etmək çox çətindir və yaxud da Avropaya barmaqla sayılan təyyarə reis varsa, oradan bura turist gəlməyəcək. Bunu qəbul etmək lazımdır. Heç kim tutaq ki, məsəl üçün deyirəm, nümunə olaraq deyirəm, Münhenlən Berlinə, Azərbaycana viza almaq üçün gəlməyəcək, əgər iş adamı deyilsə. Turist isə bunu etməyəcək. Turistik imkanların şərtləri biraz başqadır. Həm də qiymətlər Azərbaycanda adi turistik qiymətlərdən qat-qat bahadır. Buna görə də bəzi şeyləri planlaşdırarkən dövlət o planlaşdırmanın özündə nəzərə alınmalıdır bunu. Təəssüflər olsun ki, o planlaşdırmada nəzərə alınırlar və bu sahədə hansısa bir qayda qanun yaradır. Xəyat taksi sahəsində ola bilsin ki, biraz pərakəndəlik var. Hökumətin təbirincə, mənim təbirimcə yox. Hökumətin təbirincə biraz pərakəndəlik var. Daha çox adamlar bazardadır, daha çox adamlar orada məşğuldur. Ola bilsin ki, biraz dairəni balacalaşdırmaq lazımdır və s. Amma bu şəkildə yox. Hətta taksi sürücüləri sosial şəbəkələrdə də bildirirlər ki, bu boyda problemlər var. Niyə neçə illərdir ki, ancaq taksi sürücülərinin işləri var? Yəni, belə fikirlər də səsləndirirlər. Bunun səbəbini bilmirəm. Çünki qərar verənlər hələ ki, biz deyilik. Və qərar verənlər bu qərarı verərkən bunu bir izah deməliydilər. Məsələn, deməliydilər ki, bu qərarlar nəticəsində keyfiyyət artacaq. Siz bu sözü işitdinizmi? Məsələn, keyfiyyət. Yəni, əslində bunun məqsəd nədir? Keyfiyyəti artıra biləcək tək şərt rəqabətidir. Ağ rəng və qara rəng, daha doğrusu qırmızı rəng. Və 15 il tutaq ki, müddəti keçəndən sonra taksi istifadə olunmur, avtomobil istifadə olunmamalı taksi kimi. Yəni, məqsəd nədir? Yəni, insan hər hansısa bir qanun qəbul edəndə, nəsə bir iş görəndə onun bir sonucuna baxır ki, bu sonucda bu məqsədə çatmaq üçün bunu edirik. Yəni, burada məqsəd nədir? Məqsəd, yenə deyirəm, başqa ölkələrdə də var. Yəni, biz tənqid eləyəndə cavab da verirlər bəzi məmurlar ki, məsələn, İtaliyada ağ rəngdir, Romada məsələn, ağ rəngdir. Türkiyədə sarı rəngdir. Türkiyədə sarı rəngdir. Bu problem deyil. Problem başqa şeydir. Keçid dövrünü 2 ay, 3 ay elan eləmirsən də onda. 5 il, 3 il, yarım il, 1 il, 2 il. Mənim hədəfim var. Məsələn, 2030-cu ilə qədər, məsələn üçün deyirəm, yəni 2027-ci ilə qədər Bakı şəhərində və yaxud da Azərbaycanda bütün taksilərin filan standartlara cavab verməsinə çalışacaq. Və 27-ci ildən sonra lisensiya verməyəcəm. Mən onlarla şikayət aldım bu günlər ərzində ki, insanlar kreditə prius alıblar. Və icarəyə verir. Tək prius deyil, o qədər yəni ki, taksi xidməti ilə. Sonu nə olacaq? Həmin o insanların axı nə olacaq? Adamlar borçlu qalacaq bankaya, əmlakın əlindən alacaqlar. Mən yenə ona görə, bayaq yerli zavodlar ona görə dedim. Sən yerli zavodun var, 4 zavodun var ölkədə. İxtisaslaşdır. Sən 27-ci ilə qədər dəyişmək istəmirsən, ölkədə nə qədər taksi, birinci 67 min Bakı şəhərində taksi, mən rəqəmləri dəqiq hesab etmirəm. Bakı şəhərində yox, tövlükdə Azərbaycan üzrə 400 minə yaxın avtomobil taksi xidməti ilə məşğul. 400 minə yaxın. Çünki iş yox. Bəli, çünki iş yox. 400 minə yaxın avtomobil taksi xidməti ilə məşğul ölkədə. Rayonlarda. Rayonlarda, bütün Azərbaycan üzrə. Bunun ola bilməz ki, 67 mini Bakı şəhərində olsun. Ən azı bunun 200 minə qədər Bakı şəhərində. Siz heç restoranların qarşısında taksi nişanəsi olmayan, lisensiyası olmayan və taksi fəaliyyəti ilə məşğul olmayan sıraya düzülən maşınları görməmsiniz? Restorandan çıxır. Onlar öyle lisensiya alanlar değil. Onlar lisensiya alanlar değil. Onlar taksi. Ama bunlar hamısı taksi xidməti ilə. Bu lisensiya alan hissəsidir. Siz hələ lisensiya alan hissəsindən narazısınız. Bəs digərləri. Bunun 200 minə qədər Bakı şəhərində taksi fəaliyyətlə məşğul olan maşın var. 200 min ailə deməkdir bu. Bu ortalama Azərbaycan statistikasına görə 3.8-ə vuranda bu 700 minə yaxın vətəndaşın sənin ac qala bilər. Prosesin içərisində ən azı ailəsini dolandırır. Niyə taksi ilə məşğul? Bəzən deyirlər, ali təhsillidir, amma taksi sürür. Və yaxud da ixtisas üzrə işləmir, taksi sürür. Bilirsiniz miyə? İxtisas üzrə işlədiyi yerdə taksidə qazandığından bir xeyli az maaşı alır. Yəni, taksidə də elə böyük bir qazanç. Ən azı ailəsini sabit şəkildə dolandıra biləcək bir vəsait əldə edir. Yəni, asılı olmur təkcə işlədiyi yerdə. Biz siz taksi belədir də, bugün gətirir, bugün də evinə çörək alır, aparır.
Maaş belədir ki, bir də görürsən gecikir, 30 gün gözləyir, o müddət ərzində sıxışdıra bilmir, çatdıra bilmir və s. Və borc alır. Borc alanda faiz gəlir üstünə və sonra görür ki, aldığını borca verdi, faizə verdi. Amma təqsir belədir ki, bugün aldı, aparır, gedir, çörəyini alır, bir kimsədən möhtac olmur. Buna görə insanlar taksi fəaliyyətindən məşğul olur. Yoxsa taksi fəaliyyəti elə də bir uğurlu fəaliyyət növü deyil ki, Azərbaycanda hamı onun arxasınca qaçsın. Çox ağırdır. Bunun təmiri var, bəli, bunun hər şey var. Çox şey. İqbal müəllim, elə verilişin əvvəlində də qeyd etdim ki, bugün suallarımız tamaşaçıların istəyi əsasında qurulub. Belə bir fikir səsləndirirlər izləyicilər ki, bəzi qüvvələr bugün iqtisadi vəziyyətə görə maaşların az olmasını özləri idarə edirlər, xüsusilə də banklardan asılı salırlar və hər cəhətdən yəni asılı salırlar ki, yəni idarə edə bilsinlər əhalini. Maaşların da iqtisadi vəziyyətə görə az olmasının səbəbi budur. Yəni insanlar daha çox bundan şikayətlənir. Bəzi qüvvələr deyəndə kimi nəzərdə tuturlar ki, məsələn? Belə deyirlər yəni, kimlərsə bunu edirlər, məmurları daha çox. Başa düşünəm, yəni, maaşı büdcə müəyyənləşdirir. Və büdcə parlamentdə çox təcrübəlidir. Hər hökumətdə qəbul olunur. Bu büdcəni ortaq hökumət komissiyası işləyir və təsəvvür edin də büdcə işləməsi əslində ilk 6 aydan sonra növbəti 3 ay ərzində büdcə komissiyası oturur və işləyir. Noyabr ayında artıq büdcəni parlamentə təqdim edir və büdcə parlamentdə də bir 10 gün, 15 gün müzakirə olunur. Təsəvvür edin ki, hökumət bunun içərisində bütövlükdə Milli Məclis qanunverici orqanı, icra edici orqan, qanunverici orqan bunun içərisində hansı qüvvələr bunu edir bu məsələ? Məsələ bilirsiniz necədir? Niyə Azərbaycanda maaşlar yüksək deyil? Niyə? Bayaq Natiq bəy əmək qabiliyyətli insanların muzla çalışanların sayını dedi. 1 700 minə yaxın təxminən muzla çalışan işçilər var. Onun təkcə 903 minə yaxını tikinti sektorunda çalışır Azərbaycanda. 800 neçə min isə bunun? Ancaq məmur qismində və yaxud da dövlət sektorunda çalışır. Alternativ sektorların hamısını analiz etsək, görərik ki, alternativ sektor işləmir Azərbaycanda. Ümumi daxili məhsul tutaq ki, 2023-cü il üçün 70 milyarddan bir qədər artıqdır ümumi daxili məhsul. Azərbaycan əhalisinin 46% kənd təsərrüfatı sektorunda yaşayır rəsmi rəqəmlərə görə və Azərbaycanda təxminən 1 700 000-ə yaxın pay torpağı alan demək əhali var. Ki bunlar təxminən 65-66 sot arasında hər biri pay torpağı alıblar. Və təsəvvür edin, 46%-in ümumi daxili məhsul içərisindəki faizi 5%-dir. 4 milyarda yaxın ümumi daxili məhsulda kənd təsərrüfatının payı var. Faciədir. Yəni, buna görə də niyə maaş verilmir, necə verilir, bu maaşın bircə mənbəyi var. İxrac məhsullarının 91.9% neft və qazın payına düşür. Biz elə oradan gələn pulun hamısını da əhaliyə paylamaq kimi bir lüks da yoxdur. Qeyri-neft sektoru o şəkildə inkişaf etdirilməli idi ki, əhali təbii yolla özü qazana biləydi bunu. Bugün bütün vəsaiti dövlət qazanır. Bütün vəsaitləri Azərbaycanın xam malının satışından dövlət götürür və qoyur. Ya neft fonduna qoyur, ya büdcəyə qoyur. Məsələn, biz deyirik ki, bəzən büdcənin formalaşmasındakı büdcə bu şəkildə formalaşdı. Əvvəl tutaq ki, dövlət neft fondundan transferlərin miqdarı bu qədər idi, indi bir qədər azalır. Əslində o, investisiya xərcləri artdıqca, investisiya xərclərinə qoyulan vəsait və oradan ayrılan Natiq bəy onun iqtisadçı kimi daha gözəl bilir. Həm daxili, demək, əlavə dəyər vergisi, həm də iş faizindən gələn vergi ümumi verginin faizini artırır. Amma dəyişən bir şey yoxdur ortada, bilirsiniz mi? Ciddi bir şey yoxdur. Bizim gömrük rüsumunda artımlar nəzərdə tutulur və bunu həmin komitə və yaxud da hökumət özü uğurla təqdim edir. Ki bizim gömrük yığımlarımız bu qədər olur. Bir ölkənin gömrük yığımı artırsa, bu ölkənin demək faciəsi yaxınlaşır. Niyə bilirsiniz mi? Demək xaricdən asılıdır, hər şey oradan gəlir. Həm də gömrüyə ödənilən də bizim vətəndaşın cibindən çıxır. Onlar cibindən ödəmir. Yəni, təsəvvür edin ki, bizim bugün gömrükdən daxil olunan vəsaitin miqdarı hər gün artır. Niyə? Baxın, taxıl alırıq. Ərzaq məhsullarının böyük bir qismini alırıq. Bugün Azərbaycanda bəzən iddia edirlər ki,
ərzaq məhsulları ölkəni tam təmin edə bilir. Yox, yanlış. 24%. Polufabrikat şəklində gətirilən məhsullar da sadəcə burada qablaşdır. Çox danışdım Natiq bəy, buyurun. Yox, yox, yox. Biraz müdaxilə. Yox, çox doğrudur. Yəni Azərbaycanda bilirsiniz, iş yerlərinin yaradılmasında iki fikir ana xətt var da. Bir qism insanlar deyir ki, hökumət, dövlət zavod açsın, fabrika açsın, biz də gedək işləyək. Bir qism də deyir ki, hökumət icazə imkan yaratsın. Mən zavodda açım, fabrikda açım, iş yeri də açım, özümü də dolandırım, hökumətimi, dövlətimi də dolandırım. Bax, bu iki fikir arasında bu ciddi bir seçim olmayıb bugün, strateji seçim olmayıb. Dövlət hər şeyi öz əlində saxlamağa çalışır. Ən azından investisiyaları da özü eləyir, zavod açanda da özü açır, fabrik açanda da özü açır. Amma bu effekt vermir. Çünki biz Sovetlərdən gələn keçmişimizə baxanda görürük ki, dövlət mülkiyyətində olan iqtisadi model uğursuz oldu. Uğursuz olur da dövlətin isə heç kimindir. Bu prinsip gəlirdi. Dövlət şirkətlərinə baxın, 92 iri vergi ödəyicisi dövlət şirkəti var ölkədə. Hamısı, əksəriyyəti, hamısı deyim, əvvəllər hamısı idi, indi bir-ikisi çıxdı o pozisiyadan, əksəriyyəti ziyanla işləyir. Ziyanla işləyir, sadəcə ilin sonunda açıqlayır ki, bu il 40 milyon ziyan elədim, 50 milyon, 100 milyon ziyan elədim. Axı, bu niyə ziyan elədim? Ziyan haradan yaranır da? Yəni, çox sadə indi terminlərlə izləyiciləri yormayaq. Ziyan haradan yaranır? Sənin xərcinlə gəlirinin arasında nisbətdən yaranır da. Sən 5 manat əldə edib, 10 manat təşkiləyəndə 5 manat ziyan edirsən. Bax, dövlət şirkətləri də o xərç hissəsini o qədər şişirdirlər. Çünki dövlətindir də, ciddi nəzarətlər, dövlət malıdır, necə deyərlər. Xərç hissəsini şişirdirlər, stolun birini bazarda özəl sektor 15 manata alır, bunlar 105 manata rəsmiləşdirirlər. Belə-belə-belə xərclər şişir. İşçi yükü də artıq olur, hamısı. Xərclər şişir, nəticə itibarilə gəlirlərlə xərclər bir-birini qapatmır. İndi bizim hökumətdə düşünməlidir ki, rəqabətli mühiti artıraq, azad sahibkarlıq, bizim xalq çox unikal xalqdır da. Yəni bizim xalq sovetləşmədi hətta. Bizim xalq hətta sovetin dövründə özünün balaca bir torpağı istəyirdi, divar çəkirdi, bir balaca butkası olanda sevinirdi. Yəni biz özəl mülkiyyəti sevən cəmiyyətdir və bu çox yaxşıdır. Bəzən bunu pis kimi təqdim edirlər. Mən düşünürəm ki, bu çox yaxşıdır. Biz dövlətdən az asılı olmaq istəyirik sözün yaxşı mənasında. Biz deyirik ki, dövlət mane olmasın. Kömək eləməyi lazım deyil, mani olmasın. Axı, dövlət, yəni, məsələn, müdaxilə də eləməsə, bəzi məqamlarda həddi aşırır. Məsələn. Məsələn, ümumiyyət, bax, deyirsiniz ki, məsələn, hansısa bir özəl sektor tutaq ki, hansısa bir digər rəqabət sistemində, tutaq ki, özlərinin tutaq şəxsi prinsiplarına əsaslanır. Rəqabət olan yerdə mümkün deyil. Məsələn, bizdə bir çox... Dövlət də bunu nəzarətdə saxlamaq. Sevmədiyim bir deyim var bizdə. İqbal bəy də yəqin tez-tez eşidir bunu. Tez-tez bizim mediada da çıxır bu. Bəzi hökumət deputatları da deyir, süni qiymət artımı. Yəni, əgər bir ölkədə süni qiymət artımı varsa, deməli, orada iqtisadiyyat yoxdur, rəqabət yox. Bu kimin günahıdır? Nə sizin, nə mənim, nə İqbal bəyində? Bu, hökumətin apardığı siyasətin nəticəsidir ki, rəqabətli mühit olmayanda süni qiymət artımı olur. Süni qiymət azalması ola bilər iqtisadiyyatda, bazar iqtisadiyyatında. Buna deyirlər kartel sövdələşməsidir. Üçümüz də telefon bırakırıq, yığışırıq, deyirik ki, bundan sonra telefonu satırıq 10 manata, məsələn. Və qiyməti aşağı salırıq, başqa xırda şirkətlər bazardan çıxır. Ondan sonra qiyməti qaldırırıq. Əslində, süni qiymət azalması dünyada çox yayılıb. Azərbaycanda isə bu termini süni qiymət artımı kimi təqdim edirlər. Bu, doğru yanaşma deyil əslində. Baxın, Natiq bəy qeyd elədi, bir neçə hissəsini qeyd edeyim. Məsələn, Azərbaycanda dəfələrlə qeyd etmiş ki, xidmət sahələrinin açın özəlləşmə. Bəli. Və ya bələdiyyə sektorundan səlahiyyətlərini referendumla artırın, bələdiyyə sektorlarına təhvil verin. Niyə Azərbaycanda dövlət benzin satmalı? Niyə dövlət benzin gətirməlidir, benzin satmalı? Və benzinin qiymətini də tarif şurası müəyyənləməlidir, bazar müəyyənləməlidir. Dünyada neçəyə satdılar, neçəyə alır, gətirir. İş adamı neçəyə aldı, neçəyə satdı, onun qiymətinə uyğun da tənzimləyəcək. Burada artıq narazılıq olmayacaq. Və yaxud işığın qiyməti və yaxud digərlərin. İşığın fundamental olaraq dövlət idarəçiliyində olan sektoru dünyanın hər yerində belədir. Əslində o strateji hissələri dövlətin nəzarətindədir. İstehsalı. İstehsalı. Hətta istehsalın da böyük bir hissəsi açılıb, buraxılıb artıq azad. Dövlət xətlərindən istifadənin özünə pul ödəyirlər. Artıq qalan enerjini də dövlətə satdılar və bu şəkildə də tənzimlənir. Bütün xidmət sahələri hamısı dəyişilməlidir. Dövlət vəzifəsi
tikmək, çəkmək, zavod açmaq deyil. Dövlətin vəzifəsi təşkilatçılıqdır. Hakimiyyətin vəzifəsi, hökumətin vəzifəsi təşkilatçılıq və təşviqdir. Nəyi təşviq etməlidir, necə təşkil etməlidir? Bərabər oyun qaydaları. Bərabər oyun qaydaları. O isə qanunvericilik isə qanunvericilik bazasında isə bərabər hüquqlar yaradılması, hüquqi baza ilə yaradılmalıdır ki, bütün tərəflərin hamısı bundan bərabər şəkildə istifadə etsin. Məhkəmənin vəzifəsi isə bu bərabərliyi pozan tərəflərə düzgün ədalətli qərar verməkdir. Bu sistem öz yerinə oturmayana qədər heç nə mümkün olmayacaq. Nə qədər ki, qanunverici bazada bu dediyimiz problemlər olacaq, məhkəmə sistemində ədalətli məhkəmə sisteminin olmaması və tərəfli məhkəmənin olması və plus hökumət də təşkil edici və təşviq edici funksiyadan kənar funksiyaları üzərinə götürəcək, heç nə alınmayacaq. Mən kənd təsərrüfatı üzrə, bilirsiniz, Azərbaycanın, yenə deyirəm, 46% əhalisi kənd təsərrüfatı rəsmi sektorda yaşayır. Düzdür, onun böyük əksəriyyəti öz yerlərini tərk ediblər, uzaq xaricə də gedən var, Bakı şəhərinə də gələnlər var. Amma bu əhali nəhayətdə qayıtmalıdır. Mən çox rahat həmişə izah edirəm, deyir, filan kənddə kənd boşaldı. Deyirəm, kəndin boşalması üçün şərtlər var. O şərtləri əvvəlcə hökumət aydınlaşdırmalı ki, bu kənd niyə boşaldı? Bu kənddə 50 ailə yaşayır. Bunun nə çayxanası? Yəni, yaş obyektləri, məişət, bərbərxanası. Mədəni həyatı yoxdur. Həyatı yoxdur və plus burada gəlir gətirə biləcək bir sahə yoxdur. Adam lap orada maşın təmiri seyxasısın. 50 ailənin nə maşın olacaq ki, nə də maşın təmiri seyxasısın ki, bu həm özünü dolandırsın, həm dövlətin vergisini versin, həm də demək bu işləməyəcək. Hətta bərbər belə işləməyəcək 50 ailə olan yerdə. Nə olur? Yavaş-yavaş cavanlar, iş yeri tapanlar hamısı qaçır. Kəndin düzgün formalaşdırılması prinsiplərini həyata keçirməklə yanaşı dövlət üzərinə yük götürməlidir. Amerika Birləşmiş Ştatlarının, Hollandiyanın, Danimarkanın, heç uzağa getməyək, kənd təsərrüfatı sektoru nə qədər inkişaf edib və necə inkişaf edib? Dövlət korporasiyaları yaradıb. Bu korporasiyanın 50% dövlətin olub, 50% isə kəndlinin olub. Orada pay torpaq olan olub. Dövlət İlk ildən sonra, sistemi düzəldəndən sonra, təşkil edici və təşviq edici işini düzəldəndən sonra götürdüyü vəsaitdən nə qədər payına düşürsə, onu satışa çıxardıb və yerli əhaliyə satıb. Və belə-belə dövlətin vəzifəsi və oradakı payı yavaş-yavaş azalıb, nəticədə korporasiyalar yaranıb. O korporasiyanın içərisində də təmərküzləşmə olur. Üçümüz oluruq pay sahibi tutaq ki, mənim bir günə ehtiyacım olur, mən payımı satırım, siz alırsınız 5 manat da artığına. Artıq yavaş-yavaş formalaşır və belə kənd təsərrüfatı ayağa qalxır. Fermerlərə pul verməklə fermerə subsidiya verməklə kənd təsərrüfatı inkişaf etdirmək olmaz. Natiq bəy məndən də necə gözəl inkişaf bilir. İnkişaf etdirmək üçün dedim, yolunu dedim, korporasiyalar yaradılmalıdır. Korporasiyalar. Baxın, bu il 2023-cü il Azərbaycanda 800 min hektardan yuxarı dəmiyə üslü ilə çay əkilib. Ərazi 800 mindən yuxarı dəmiyə üslü ilə torpaq əkilib. Dəmir üsulunda əkilən torpaqda arpa və buğda əkilib böyük əksəriyyəti. Arpaya 160 manat bir hektarına, buğdaya 200 manat subsidiya verir. Statistika komitəsinin hesabatını götürün nə qədər buğda yığılır. 5 sentner. Ortalama çox aşağıdır. 5 sentner. Siz fikirləşirsiniz bu nə demək? Gələn il də yenə verir ona. Axı bu kənd təsərrüfatı çağırmalı deməli, bağışlayın sizin dəmiyə torpaq yararsızdır bunun üçün. Mən daha bura subsidiya verməyəcəm əkməyə. Çünki 5 sentinerin özünün faydalılıq dərəcəsi hətta texniki buğda kimi sıfıra bərabərdir. Çünki qovrulmuş, artıq son urasın yığılmış hissədir bu. Yəni, onun xərci borcunu. Xərci borcunu ödəm, sən bunu niyə edirsən ki? Nədən ötürü edirsən? Ya o subsidiyalarla da bağlı İqbal bəy doğru qeyd edir. Orada da bilirsiniz İqbal bəy bir problemdə nədir? Əvvəllər icra hakimiyyətinə verilirdi rayonlarda. İcra hakimiyyətləri bölürdü. Orada böyük fırıldaqlar olurdu açıq. Sonradan açığı müəyyən irəliləyiş əldə edildi. Bizim də tənqidlərimiz çox idi bu sahədə. Kənd Təsərrüfatı Nazirliyi fermerlərə kart verdi. Dedi ki, subsidiyaları kartınıza köçürdəcək. Lap yaxşı. Amma sonra görün nə etdilər? Dedilər, siz bu pulun
Ancaq 25%-dən öz bildiyiniz kimi istifadə edə bilərsiniz. Qalan gübrəsini, obrisinin, bubrisinin gübrəsini mənə satmam. Mən vermirəm heç gübrə. Bəli. Mən gübrəsiz. 75% özü də özləri təyin edir ki, gedin falan kəsdən gübrə alın. Gübrə alın. Yəni bu şəkildə olun. Toxunmalı. Bunların hamısı yerinə düşməyənə qədər. Və yaxud da inək verirlər. Siz, mən dəhşətə gəlirəm, qoyunlar qiymətləndirirlər. Kənd təsərrüfatından niyə qayıtdığı o sektora? Çünki bizim inicatımız oradadır. Bəli, bizim, bəli. Biz buranı potensial olaraq, mesela, potensial olaraq bizim imkanlarımız oradadır. Baxmayaraq ki, biz Cənubi Qafqazın su ehtiyatına görə ən az su ehtiyatına malik olan ölkəsi 46% ümumi bizim su ehtiyatımız var ərazilərimiz üçün və s. Bunlar imkan verir ki, biz daha böyük düşünək. Çünki gələcəyimiz bundan asılıdır. 46% də əhalimiz budur və biz Bakıdan ibarət bir ölkə yaratmaq istəmirik. Buna görə də bu məsələlərdə dövlət elə bir təşkil edici funksiyanın üzərinə götürməlidir ki, yavaş-yavaş insanlar artıq geri qayıtmağa məcbur olsun. Geri qayıtmağa məcbur olsun, kəndlərdə artıq iri birliklər yaransın. Bir kənddə yaradılan bir birlik böyük bir ərazidə insanların illik 6500-7000 maaşdan əlavə, hər kəs payçı kimi sadəcə, payçı kimi 6500-7000 pul götürməyinə xidmət edən sahə yarada bilər. Bir payçı torpaq qoysa, o korporasiya dediyimiz formada yaradılsa, illik 6500-7000 pul götürə bilər, təkcə bir sahə üzrə. Və bunun dünyada da örnəkləri var. İzrəldə kubitslər var, kibutslar daha doğrusu. Onlar nədir? İqbal bəyin dediyi məsələ. Torpaq sahibləri yığışırlar. Bu kolxoz deyil, safxoz deyil. Korporasiyadır bu. Bir şirkət qururlar. Dövlət də gəlir deyir ki, bax, sağ olun, birləşdiniz. Mən sizə damcılı suvarma sistemini pulsuz verəcəm. Məsələn, mən sizə su qaynaqlarını pulsuz verəcəm. Mən sizə toxumların elmi əsaslarla araşdırılan sizin torpağa uyğun toxumu verəcəm. O xərçdə axı hamısı. Biz fermer olaraq bunlara pul qoysaq, böyük xərçlərə bilir. Böyük xərçlərə bilir və sən bir yerə çıxa bilmirsən. Bəli. Amma bunu dövlət səviyyəsində laboratoriyalarla eləyirlər, gətirirlər, deyirlər ki, bax sizin bu torpaqda məsələn, bu əkilə bilər. Xurma çox yaxşıdır, burada taxıl yaxşıdır. Yeri gəlmişkən, bayaq İqbal bəy çox gözəl bir şeyə toxundu o məhsuldarlıq. Bizdə ən böyük dərddir o 5 sentiner, 10 sentinerdən biz heç yerə çatası deyilik. Elə həmin İsraildə, haradakı su yoxdur demək olar ki, 55 sentinerdir ortalama. Kanada'da 70 sentner. Bizdə 5-10. Ya biz baxmalıyıq bu taxıl əkmək bizə sərf edirmi, etmir. Edəcəkmi, etməyəcəkmi? Bəlkə ilin əvvəlində Qazaxıstanla müqavilə bağlayıb danışıb almaq və yaxud da icarəyə torpaqlar götürmək, əkmək, orada təsərrüfat yaratmaq. Bunlar hamısı variantlardan biridir. Düzdür, Azərbaycan prezidenti Ukraynada olanda Ukrayna ilə bu istiqamətdə 10 min hektar torpağın götürülməsi ilə bağlı bir müqavilə imzalandı, amma sonra müharibə başladı. Amma Qazaxıstanla danışmaq lazımdır və yaxud da heç etmədən bir subsidiyanın miqdarını ölçün, görün nə qədər eləyir bir hektara. Azərbaycanda 27-28 sentnerlə uzağa getmək mümkün deyil və Azərbaycanın buğdasının ərzaq buğdaq səviyyəsinə gəlməsi üçün kifayət qədər problemlər var. Böyük əksəriyyət texnik, bəli, keyfiyyətsiz də ərzaq buğdası funksiyasını yerinə yetirmir faktik olaraq. Tələblərə cavab vermir. Bəs niyə biz hamımız ilə buğda əkirik? Niyə? Ora rahatdır. 400 manat bir hektara xərç çəkirlər əvvəldən axıra qədər. 20 sentner götürür, 2 ton götürür tutaq ki, bu il 31 qəpikdən satıb. O 400 manatını, 200 manatını hökumət verir bir hektarda. Bunun 200 manat xərci çıxmış olur. 20 sentner hətta desək götürmüş olsa, 30 qəpikdən də satanda 20 sentner, 2 tonu. Bu da 400 manat da bu edir. Deyirək ki, bir şeylər qazandım, buğdamı qazandım ən azı. Bununla nə kəndli inkişaf edə bilməz, nə orada övladı qalıb o onunla qanun olası deyil. Stimul yaranmır. Sadəcə gününü keçirdir. Biz daha səmərəli siyasət aparmalıyıq. O cümlədən burada da, məsələn, bir də görürsünüz Azərbaycanda elə sahəyə vəsait qoyulur ki, məsələn, İsmaildə velosiped zavodu açılır. Ya siz bir düşünün bunun maya dəyəri neçəyə gəlib çıxacaq və bu velosipedi Çindən gətirəndə neçəyə başa gəlir? Və sonra da işləmir. Sonra da işləmir. Axı, niyə buna vəsait qoymalıyıq ki biz?
Ehtiyacı olmayan, ehtiyacı olmayan bazar araştırılması düzgün yapar. Menecerliği düzgün hayata geçiren adamlar ortada olmalıdır ki, bu bazar ne deyir bize? Bizim ümumiyyətlə tələbatımız nə qədərdir buna? Bir ara niyə buna dedilər? Bizdə belə bir təsəvvür yaranır ki, insanlar biraz ki velosiped fərqli auradan çıxdılar maşından, biraz velosiped sürdülər, biraz bulvarda gəzdi, hamı velosiped alacaq. Bir dənə də biz açıq. Bil olmur, almayacaklar. Orada da yerli detal yok. Yok da hiç ne? Hiç ne diye bilmiyorsun? Karokkan şey. Yığırsan. İçinde orada yığırsan. Akı niye yığırsan bunu? Gid orada al getir de bunu. İndi maşın, 4 maşın zavodu var. Deyirik ki sizin mütəmadi olarak 200 bin Azərbaycan bazarında taksi işləyir. Tutar ki 400 bin'e kadar da umumən Azərbaycan bazarında işləyir 200 bin. Deyirik ki vaxt koy 2024-cü ildə bugün deyirin 30-cu ilə qədər dəyişəcək. İlk dəyişəndə Azərbaycan taksi bazar, maşın fabriklərinə de sipariş ver. Bu standartlara uyğunlaşdır. Şirkətlər qarşısına da qoy ki, bunlar da Türkiyədə niyə qoyublar? Bütün taksi maşınlarının hamısı yerli şirkət. Hə, orada VIP xidmətlər var, orada müxtəlif var, o gedir alır. Hətta orada nömrə nəsildən nəsilə keçir. Nəsilə keçir, bəli. Yəni o investisiya xidmətləri. Yəni dövlətin təşkil edici funksiyası və təşviq edici funksiyası düzgün olmayanda vəziyyət çox qəliz olur. Bu avtomobil zavodları ilə razıyam İqbal bəylə, amma orada da bir nüans var da. Avtomobilin heç olmasa 25-30% hissələrini də Azərbaycan istehsalı yavaş-yavaş eləsin də. Çünki orada heç belə bir texniki, belə deyək də, mühəndis dahiliyi tələb etməyən avtomobilin detalları var da. İndi motorunu başa düşdük, yəni ötürücü qutusunu başa düşdük, onlar qəlizdir. Amma bunun rezini var, bunun nə bilim tutacağı var. Təşəri var elə ən azı. Bunun... Bu neftdən alınır. Biz bir barel neftdir. Bugün, indi şükür ki qiyməti biraz qalxıb. Qiymətlər bahalaşır. 91 dollardır neftin qiyməti bugün. Amma bir barel neftdən 188 adda məhsul almaq olar ki. Onu biz dünya bazarına çıxardanda 700-800 dollara sata bilərik onların tamamını. Belə bir tək 5 litrə yaxın. Azərbaycan nefti də çox keyfiyyətlidir də. Məsələn 102 litr 95 markalı da, o premium markalı benzin çıxır bizim neftdə. Biz nə edirik? Biz bunu İtaliyaya satırıq, Rumuniyaya satırıq. Sonra da oradan 95 markalı. Sonra da 95 markanı oradan alırıq, 2 manata bizə camaada satırıq. Yəni 102 litr çıxır. Azərbaycan neftindən başqa-başqa belə bir neft növü yoxdur. Yəni 3-dən 1-indən çıxır faktik. Yəni çox, daha çoxundan çıxır ki 102 litr premium çıxır. 4 litr yüksək keyfiyyətli maşın yağı çıxır. Bundan əlavə ha 102 litri aldınız. Ondan əlavə 4 litr çox yüksək keyfiyyətli maşın yağı çıxır. Avtomobil sürür İqbal bəy də, mən də. Biz gedirik avtomobilimizi xarici, alman, nə bilim, italyan markası olan yağı yani dəyişdirəndə 100 manat pul ödəyir. Neft ayırma zavodu 100 manat. 7-8 milyard, 10 milyard maksimum vəsait qoyuluşu ilə bir yeni neft ayırma zavodu düzəlmiş olsaydı Azərbaycanda, indi bir ilə neftdən alınan məhsulların hamısı xaricə satılırdı. Daha başqa şey axtarmırdıq. Ya onun perspektivi də nə idi? Biz dəfələrlə bu mən hatırlayam, desən siz parlamentdə də bu məsələni qaldırmışdınız. Bunun perspektivi nədir? Bizdə istehsal azalır, neft hasilatı azalır da. Amma qardaş dost Qazaxıstanda artır, Xəzər notayında. Və getdikcə də artacaq, Tengiz və Qaşaqan yataqlarından getdikcə artacaq. Bizdə azalmaya doğru gedir. Biz onlardan imkanları böyük. Biz onlardan ala bilərik. Nefti necə ki bugün alırıq və amma şey üçün, tranzit üçün. Tranzit üçün abi. Biz alıb eyman eləyib özümüzü də təmin eləyə bilərik. Təkər də buraxardıq. Nə bilim avtomobil ehtiyat hissələri də buraxardıq. Bax bizim telefonun korpusu var, o da nefti. Kosmetika nefti. Kosmetika nefti, sabun şey, bu kadar. Ən ziyanlı yəni neftdən olan kosmetikalar deyil. Xeyr. Onu bir belə deyək də belə o biraz da anekdot olsun deyim. O Davos'un adamları onu təbliğ edirlər dünyada, bu climate change, iqlim dəyişiklikləri ilə əzabla məşğul olanlar, yalan informasiyadır, yoxdur elə bir şey. Neftdən alınan kosmetikanın heç bir ziyanı, zamanı gedir naftalanda neft vannasına girir. Ya orada nə ziyanlı ola bilər ki orada? Sadəcə bunu araşdırmaq lazım idi, istehsalını təşkil eləmək lazım. Hə, bax burada dövlət gücünə ehtiyac var. Amma dövlət hər şeylə məşğul olmaq istəyir. Pomidor əkmək istəyir, pomidor da satmaq istəyir, fermerliklə də məşğul olmaq istəyir, zavodu da özü açmaq istəyir, nə bilim, ateli özü açır. Hə? Biz
İxrac potensialında kənd təsərrüfatında stimullaşdırmaq üçün 2015-ci ilin 21 fevral və 21 dekabr devalvasiyalarından sonra mən hökumətə anti-böhran proqramı təqdim etmişdim. Orada qeyd etdim ki, ixrac və kənd təsərrüfatında Azərbaycandan ixrac olunan məhsullara 18% əlavə dəyər vericisinin qaytarım verin. 3% müəyyənlədilər. Niyə? 18%-in qaytarım verin də bunun. Adam 100 manatlıq mal Azərbaycandan xaric edib, bank vasitəsindən o 100 manat bura daxil olan kimi 18 manatını ödəyin hesabına. Qoyun stimul olsun ki, adamlar... Türkiyədə var belə. Türkiyədə də belədir, dünyanın hər yerində belədir. Adicə shopping edirlər xaricdə, gəlirsən həmin çekləri verirsən, aeroportda, havalimanında 18%-ni alırsan. Niyə vermirsiniz? 3% nə? 3% nəyi dəyişir ki? 18% verin ki, stimul olsun. Siz görürsünüz ki, adi bir, sadə bir şeydən Azərbaycanda kənd təsərrüfatı məhsulları içərisində ixrac yerini birinci yeri pomidor tutur. Görürsünüz ki, adamlar yolun tapır da ixrac edir, gətirir. Maniyələrə baxmayaraq. Özdə Rusiya çox böyük maniyələr olur. Bəli. Orada mən sizə açıq deyim, mərkəzlərdə bir də görürsünüz ki, Rusiya sərhədçiləri ilə danışırlar, gömrük ilə danışırlar. 100.000, 150.000, 200.000 dollar ödəyirlər, 3 gün, 5 gün sərhədi bağlı saxlatdırırlar. Deyirlər, buraxmayın, karantina elan edeyim, nə edeyim, pulun alır orada duranlar. 3 günlük, 5 günlük karantina elan edir. 5 günə pomidor xarab olur, orada 5 gündə fantastik dərəcədə verdikləri puldan 5 qat artığını çıxardırlar. Biz bunların hamısını bilirik bu oyunlar ki, necə qurulur. Amma bundan belə Azərbaycan vətəndaşı işləyir. Əvvəl əmək sevərdir də. İşləyir bu sahədə. İqbal müəllim və Natiq müəllim. Ölkə mediasında parlament seçkilərinin keçiriləcəyi barədə məlumatlar gəzir. Nə qədər doğrudur? Ümumiyyətlə, keçiriləcək parlament seçkiləri və sizin partiyalarınız hazırlaşır mı buna? Buyurun. Çox qısa onu deyim ki, bu il ərzində noyabr ayına qədər və yaxud da noyabr ayında əslində indiki təqvimlə getsək, seçki olmalıdır. Noyabrdan əvvəl ola bilər. Yəni, növbədən kənar ola bilər. Noyabrdan sonraya qalması üçün isə referendum lazımdır. Hı-hı. Əgər referendum olsa, onda gələn ilə saxlaya bilərlər. Yox, saxlaya bilməzdir. Referendum olsa. O qeyri-mümkün. Dəyişə bilərlər o qanunu. Yox, qanun ağırlaşdırıcı halda geriyə qüvvəsi yoxdur. Yox, dəyişə bilməzlər. Keçici bir maddə qoyarlar. Yox. O mütləq onda konstitusiya dəyişməlidir. Yox, referendum o konstitusiyanın özü bütövlükdə dəyişməlidir. Hətta dəyişsələr belə imperativ hüquq deyilən anlayış var. İmperativ hüquq deyir ki, Konstitusiyanın 84-cü maddəsinin 2-ci bəndi deyir ki, parlament seçkiləri noyabrın 1-ci həftəsinin bazar günü keçirilməlidir. Yəni o maddəni də dəyişir. O maddəni çıxartsalar belə, o növbəti mərhələyə şamil olunacaq, bu mərhələ ilə. Yəni noyabrın 3 axırıncısı. Yəni noyabrın 3-ünə qədər seçkilər zaten olmalıdır. Vəsələn. Və biz də 2 ay bundan öncə bir seçki qərargahı yaratdıq. Bizim idarə heyətinin üzvü Rəsul Cəfərov ora rəhbər təyin elədik. Artıq 4 ya 5 toplantısı olub. 17 dairədən artıq namizədlər müəyyənləşib, hansı dairələrdən gedəcək. Və bu proses davam edəcək ki, ən azından böyük, harada uğur qazana biləcəyiksə ölkənin, ölkə üzrə dairələrdən, orada namizədlərimiz olacaq. Yəni biz seçkilər elan olunmadan da seçkilərə həmişə hazırlaşmağa çalışırıq. Bizim 70-ə yaxın namizədimiz, 70 dairə üzrə müəyyənləşib və bundan bağlı partiyanın mərkəz aparatı mütəmadi işləyir. Biz bələdiyyə seçkilərinə də paralel olaraq işləyirik. Çünki bu ilin həm də dekabr ayının sonlarına doğru bələdiyyə seçkiləri keçiriləcək. Bələdiyyə seçkilərinə də hazırlaşırıq. Rayonlarımız bu istiqamətdə hazırlaşır. Biz ümumiyyətlə seçki partiyasıyıq. Mahiyyəti itibarilə proqram və seçki partiyası. Buna görə bizim çalışdığımız budur ki, bu seçkilərdə ən azı 63 dairədə namizədlərimiz qeyd alınsın ki, biz efir vaxtı alıb təbliğatla məşğul ola bilək. Əsas hədəfimiz budur. Təşəkkür edirəm İqbal müəllim. Sizə təşəkkür edirəm Natiq müəllim. Maraqlı fikirlərinizi bizimlə bölüşdüyünüz üçün, verilişimizə gəldiyiniz üçün. Dəyərli izləyicilər, sizinlə də sağollaşıram. Xatırladım ki, vətəndaş mövqeyini izləyirdiniz. Növbəti verilişimizdə görüşmək ümidi ilə. Salamat qalın.